Deməli, causative verbs icbar növ deməkdir. İcbar növ nə deməkdir? İcbar növ o deməkdir ki, bir işi sən özün görmürsən, məsələn, kiməsə gördürürsən. İndi burada icbar növü yaradan konkret feilləri yadda saxlayırıq ki, ikisi, məsələn, let və may kompleks objektdən bilirdiniz. Onsuz da həmin qaydalardır. Let, icazə vermək, make, etdirmək, məcbur etdirmək, have, get, help. Yəni bu feilləri yadda saxlayacaq ki, let, make, have, get, help. Bir də hələ help-i yazıblar. Let, make, have, get, help. Ən çox causative elə bunlarla düzəlir icbar növ. Əsas bunların işləmə qaydalarına baxacağıq görək. Hansı ilə, məsələn, to işlənir, ing işlənir, yoxsa ki, bare infinitive işlənirmi? Deməli, the English verbs let, make, have, get and help are called causative. Yəni bu feillərə biz icbar feillər deyirik. Because they cause something else to happen. Çünki başqa bir şeyin baş verməsinə cause olur bunlar, səbəb olurlar. Ona görə də bunlara causative verb deyirik. Nəsə bir şeyin baş verməsinə səbəb olur bu feillər. İndi birinci qaydamız let-in işlənməsinə baxırıq. Let-i kompleks objektdən bilirsiniz ki, icazə vermək deməkdir. Və let-dən sonra biz əsas məsələ strukturları yadda saxlayırıq da bilirsiniz. Base form, yəni feillərin base form, yəni bare infinitive forması gələcək. Tulsuz, essiz, inksiz, şəkilsiz forması. Onsuz da bunları da bilirsiniz. I don't let my kids watch violent movies. Mən uşaqlarıma şiddət içərən, yəni zorakı filmlərə baxmağa icazə vermirəm. Let someone watch olur. Daha burada watching, my kid watches, belə bir şeylər olmur. Yəni bu özü də elə pozitiv gedir, kompleks objektdən bildiyiniz mövzudur. Mary's father won't let her adopt a puppy because he's allergic to dogs. Onun itlərə allergiyası olduğu üçün icazə vermir ona it götürsün, puppy götürsün. Let her adopt. Let us eat. I let the food burn. Mən yeməyi yandırdım deməkdir. O, artıq burada mən yeməyə icazə verdim ki, qoy yansın, kimi tərcümə etmir ya. Yəni, hər şeydə hərfi tərcüməyə getmirik. Təbii ki, letin bu mənası da var. I wasn't paying attention while yemək pişirərkən diqqət etmədim. I let the burn, yəni onu mən yandırdım. Let burn işlənibdir. Food təkdir, amma burns vermirik. Təbii ki, don't let the advertising expenses sövbə qoymayın, reklam xərcləri 1000 dolları keçsin. Let something surpass, gördüyünüz kimi. Remember, xatırla. Xatırlayırıq ki, the past tense of let is also let. Let-in keçmiş zamanı da letdir. There is no change, dəyişmə yoxdur. Ona görə diqqətli oluruq. Və yəni keçmiş zamanı da letdir, indikisi də letdir. Siz onu dəyişərkən, məsələn, indiki zamanda olmağını üçüncü şəxsin təkindən bilərsiniz ki, my mom lets desə, hə, bu cümlə indiki zamandadır, amma yenə də nə fərq var ki? İndiki zamanda deyib gətirib ondan sonraki feili dəyişmirsiniz ki, yenə də. Ondan sonra burada deyir ki, the verb allow and permit are formal four ways to say let. Yəni, siz bilirsiniz ki, müəllimələr, icazə vermək sözü həm allow, həm də permit. Yəni, bunlar da icazə vermək deməkdir, rəsmi formasıdır. However, with allow and permit, we use to verb. Deməli, biz let-dən sonra tulsuz feil işlətdiyimiz halda allow və permit də icazə vermək deməkdir, amma biz onlarla to-dan istifadə edirik. Və bir də ki, biz let-i passive voice-də işlətmirik. Bunu da bilirsiniz ki, mənə icazə verildi, I was allowed to do something. Daha I was let deməyəcəksiniz. Deməli, let icazə vermək, bare infinitivləşlənir. Başqa allow və permit də icazə vermək deməkdir, amma özlərindən sonra gələn ikinci bir feil to-dan işlənəcək. Let məçulda işlənməyəcək. I don't allow my kids to watch violent movies. Mən uşaqlarıma, deməli, burada artıq to watch oldu. Tərcümə ehtiyac yoxdur ki, sadəcə allow varsa, to watch deyirik. Let varsa, watch deyirik. Permit varsa, yenə də to it işlədirik. Let-dən qutardıq. Keçdik make-ə. Make isə force. Nə deməkdir force? Bir saniyə. Force yəni... Bəli, məcbur etdirmək deməkdir. Ekranı biraz böyüdüm ki, sonra baxanda sizin gözünüz yorulmasın. Make. Force or require someone to take an action. Yəni, bəli, nə isə etdirmək, məcbur etdirmək deməkdir. Burada isə make person verb base form, yenə isə deyil, yenə də base form gələcək. Bayaq letdə olan qaydalar burada aiddir, yəni fail tulsuz gələcək. İndi bütün cümlələri oxumuram, vaxtınız getməsin. Onun valideynləri made him pay for it, yəni ona ödətdirdilər. Pay, made
him pay. Made me watch. Made all the students rewrite. Yani bir de yazdırdılar. Tezeden yazdırdılar. Yani gördüğünüz ki made'den sonra da to Suze fail gelecek. Notlara fikir veririk. When using the verbs force and require, we must use to work. Ancak mecbur etmek, İngilizce'de made ise işlettiğimiz, o zaman biz to'suz veririk. Yok, eğer bunu biz force or require sözleriyle veririkse, o zaman to'lu fiilden istifade edecek. The school requires to requires the students to wear olacak. Eyni mənada, mesela burada olacak ki, məktəb tələb edir şagirdlərdən üniforma giyinsinlər, require to. Require often implies that there is a rule. Ve require olan cümlelerdir adeten qayda qanun olan cümlelere yani işare edir. Yani harda qayda qanun varsa biz deyirik ki belə tələb olunur. The hijacker forced the pilot. Hijacker sözü təyyarə uğurlayan, təyyarə qaçıran uğrudur. The hijacker forced the pilots to take the plane in a different direction. Təyyarəni qaçıranlar, pilotları məcbur etdilər ki, təyyarəni başqa istiqamətə aparsın. Force someone to take deyirik, require to take deyirik, to force deyirik, amma make-dən sonra to işlətmirik. Gördüyünüz kimi, let-di, allow, permit-di mənası eynidirsə də let bear infinitivlə, allow, permit, to ilə işləndiyi kimi, make, require, force da məcbur etməkdir. Make a to-suz, require force isə to ilə veririk. Force often implies violence, threats or extremely strong pressure. Force olan cümlələrdə isə, force olan cümlələrdə isə nə var? Implies violence, şiddət, threat, təhdid, hədə, extremely strong pressure var. Yəni, hədsiz dərəcədə güclü təzyiq var. Yəni, adətən, bax, bunu hansı pilot öz xoşunla, yəni, bunu fərqli istiqamətdə aparmı ki, buna şiddət olubdur ki, yəni, məcburən, çox, yəni, üstündə strong pressure olubdur. Ya şiddət var, deməli, təhdid var, orada güclü təzyiq varsa, biz daha çox force-dan istifadə edirik. Harada qayda budur, qanun budur. Məsələn, indi bir var ki, təyyarəni qaçırmağı, gəlib oğru təpənə silahı diriyə ki, bunu sən etməlisən. Bir də var ki, uniforma geyməlisən. Məsələn, burada require veririk, çünki qaydadır. Ən azından məktəbli forması geyməsək də bizi orada öldürmürlər. Amma burada isə artıq violence və threat var. O zaman biz force sözündən daha çox bu cür situasiyada istifadə edirik. Qramatik baxımından make, özündən sonra bear infinitive, force və require isə to ilə işlənəcək. Bunu da bitirdik. Əsas məsələ causativlərdə bu hərflərin, getlərin işlənməsidir ki, siz 11-ci sinif şagirdlərinə dərs keçirsinizsə, bunları artıq olaraq keçmişsiniz. İndi hərfdən danışırıq. Have, give someone else the responsibility to do something. Yəni, başqa birinə nəyisə etmək məsuliyyətini vermək. Have-dən sonra, əsas yadda saxlayacaqsınız bu düsturu. Have-dən sonra insan varsa, base formada gələcək. Have someone do something. Bunu belə də əzbərlirsiniz. Have someone do something. Have, think, paspa. Amma have-dən sonra cansız varsa, o zaman feillərin bitmiş forması yadda qalsın. Məsələn, have someone do something, have something done. Bax, bunu belə də yadda saxlayacaqsınız. Have someone do, insan varsa base formada gələcək, bear infinitive gələcək, to-suz fail. Amma have-dən sonra cansız varsa past participle, yəni failin bitmiş forması gələcək. İndi baxırıq example-lara. Example-lar bizə deyir ki, I'll have my assistant call you to reschedule the appointment. Yəni, görüşümüzü yenidən vaxtını təyin etmək üçün asistanıma zəng vurdurdum sənə. Asistanıma dedim sənə zəng vursun deməli. Have-dən sonra asistan insandır. Ona görə də call gəlibdir. Yəni, have-dən sonra insandırsa, someone-dırsa feili bear formada verirsiniz. The businessman had his secretary make copies of the report. Burada da sekreter insandırsa, təbii ki, make gələcək. Have, someone, do something olacaq. İkinci qayda isə artıq cansızlara keçirik struktur. I am going to have my hair cut tomorrow. Mən gedirəm sabah saçımı kəstirməyə. Deməli, müəllimələr, burada fikir verəcəksiniz ki, struktur cəhətdən, əgər desəm ki, I am going to cut my hair, o deməkdir ki, mən öz saçımı özüm kəsirəm, cut my hair. Amma harada bu struktur varsa, məsələn, struktur olaraq görsəniz ki, have something done. Yəni, o deməkdir ki, bu işi sən özün etmirsən, etdirirsən.
I am going to have my hair cut. Artık burada insan değil, fiilin bitmiş formalı. Olsa bu kat yazığın ile bütün formaları eynidir. Bununla bilmeyeceksiniz. We are having our house painted. İndi burada olsaydı ki, mən məsələn ustaya evimi təmir etdirdim. Have the worker olsa, have-dən sonra insan olsa paint deyərəm. Amma have-dən sonra cansızdırsa evimi təmir etdirdim. Have house painted deyəcəksiniz. Have something done. Beyninizə yazacaqsınız. Sonra bax bu testlərdə də var. Advanced testlərin içindən bunu mənə neçə dəfə göndəriblər bu sualı. Whitened. Bax Bob dişlərini ağartdırdı. Yəni o deməkdir ki, həkimə getdi dedi ki, dişlərim diş biz deyirik dişini ağardır. O mənada deyil yəni. Gülmək mənasında yox. Yəni getdi dedi ki, dişlərimin rəngini aç ağ olsun. İndi burada özü öz dişini ağartdıra bilmir ki rəngini. Had cansız gəlibdirsə, whitened da qaydalı feildir. Whitened. Burada müəllimələr yazırlar ki, məsələn, bu whiten, have something done-dı da, elə bir hardasa insanda güya ki, elə bir təsirat yaradır ki, güya whiten participle-dur. White özü ağ deməkdir, whiten ağartdırmaq deməkdir. Whiten-ı participle-to-ya keçirtmək üçün onun edizini verməlisiniz, yəni. Have something done olmağından ötürü whiten düzdür. Okay, info, have-lərdən bitdik. Have-lərdə bilməyiniz lazım olan odur ki, have-dən sonra insan var, do, cansız var, done. Informal speech bir rəsmi dildə isə biz adətən get-dən istifadə edirik bu hallarda. Get something done olur müəllimələr. Burada da yadınızda qalsın ki, get-dən sonra have something done, get something done olur. Yəni, get-dən sonra cansız varsa, o da participle to. We are getting our house painted this weekend. Yəni, biz evimizi təmir etdirəcəyik, boyatdıracağıq bu həftə sonu. Get-dən sonra cansız varsa participle to. Got-dan sonra cansız var, participle to olacaq. Amma bu strukturu yadda saxlayacaqsınız ki, get person to feildən istifadə edəcəksiniz. Have-dən sonra insan gələndə to-suz olur. Have to-suz işlənir. Amma biz deyirik ki, get to-nu gətir gəl. Kiməsə deyirik ki, get to-nu al gəl. Onunla yadda bir dənə o cümləni yadınızda saxlayarsınız ki, imtihanda falan düşsə deməyəsiniz ki, görəsən have idi, to-la işlənən get idi. Have-in özü varıdır. To-ya ehtiyac yoxdur. Have-dən sonra insandır, to ehtiyac yoxdur. Amma get insana deyirik ki, insana deyirik ki, get to-nu al gəl. Yəni insan varsa get-dən sonra to verəcəksiniz. Nümunələrdə də hamısını oxumağa ehtiyac yoxdur. How can we get employee insandır deyə to arrive. Get him insandır, ona görə də get him to wash. Ona yuduzdurdum qabları. Got me to try. Və yaxud da burada da got a professional photographer to take photos. Bu da belə. Help-ə gəlincə, biz bunları deməli Murphy-dən, infinitive mövzusundan da keçirik. Bunun məsələn help-in necə işlənmə qaydasını ha. Causative kimi isə help assist someone in doing something, yəni nəsə bir şey edərkən ki, məsələn assist kömək etmək. Help-dən sonra insan varsa burada nə deyir? To-nu mötəzədə yazıbdır. To-nu mötəzədə yazıbdır və burada yazıbdır ki, to is optional. Obligatory deyilsə, məcburi deyil, optionaldırsa, o deməkdir ki, özün bilərsən. Bunlar da optional deyil. Deyirəm ki, get to-nu gətir gəl. İnsan varsa to olur. Have varsa, have-dən sonra insan to-suz olur. Amma help də obligatory-dir. Yəni, obligatory deyil, optional-dır. Yəni, özünüz bilərsiniz. Burada özündən sonra to da ola da bilər, olmaya da bilər. İkisi də düzdür yəni. After help, you can use to or not. Both ways are correct. Yəni, hər iki yol düzdür. In general form, without to is more common. Amma deyir, to-suz işlənən forması daha ümumi işləkdir. Amma yenə də özün bilərsən. İstəyirsən to ver, istəyirsən vermə. Nümunələrə də baxırıq. He helped me carry the boxes. O mənə kömək etdi qutuları daşımağa. Help me carry də düzdür. Helped me to carry də düzdür. Reading before bed helps me relax də düzdür. Helped me to relax də düzdür. Bu kitabdan causativimiz bu qədər. İndi bir də siz oxuyacaqsınız. Hardan? Murphy-dən. Murphy-ni tanıyırsınız, onsuz da kitabın üzündən bilirsiniz də. Göy Murphy-dən, Blue Murphy-dən. Have something-dan 46-cı unitdir. Bunu artıq özünüz oxuyarsınız. Baxın burada nümunələrə. Have something-dan kiməsə nəyisə etdirmək. Lisa repaired the roof. O deməkdir ki, evi Lisa təmir edir, özü edir. Amma desə ki, Lisa had the roof repaired. O deməkdir ki, o damını təmir etdirdi. Artıq özü etmir. Yəni, bax, bunlara fikir verəcəksiniz.
Burada object işlerde participle to have'in işlenmesi. O demek istedik ki, yəni bütün zamanlara kozatif keçebilir. Lisa had evini təmir etdirdi. Məhdud, we are having the house painted. Yəni artık burada devam edecek. Yəni burada zamanı təyin edən birinci hissələrdir. Burada onsuz da participle to gələcək. Get something done dedik. Özünüz oxuyarsınız. Have something done with a different meaning. For example, bunu deyim sizə. Bir işi birinə etdirmək. Bir də var ki, ingilisində bu kozativin fərqli mənası da var. Sən onu, özün onu qəsdən etdirmirsən. Azərbaycan dilində də biz deyirik. Bir də görsən deyir ki, ayda saatımı uğurlattım bugün. Yəni bir var ki, mən deyirəm ki, maşınımı kiməsə yuduzdurdum. Mən deyirəm ki, sən yu mənim maşınımı, o yuyur. Bir də var ki, mən geyib kiməsə demirəm ki, xahiş edirəm, mən saatımı uğurla. Yəni bunu sən istəyərəkdən etdirmirsən. Sadəcə səndən asılı olmayan səbəblərdən də, bax, belə-belə şeylər baş veribsə, kimsə nəyisə uğurlatdım, bax, bunu da kozativdə verə bilirik. We always use have something done with a different meaning. Yəni, fəlanda da istədə bilərik. Məsələn, Paul and Karen had their bags stolen while they were traveling. Səyahət edərkən, Paul ve Karen çantalarını uğurlattılar. Yəni, bu özü də kozativdir. Had their bags stolen. O da kozativdir. To say that something happened to someone, their belongings. Yəni, demək istəyir ki, bu cür mənada kiminsə özünə məxsus olan əşyalarının başına gələn işləri də biz kozativlə verə bilirik. Gary had his nose broken in a fight. Məsələn, deyir ki, Gary döyüşdə burnunu... İndi burada mən desəm ki, Gary döyüşdə burnunu sındırdı. Bu Gary bu kimdirsə, bu alıb özü öz burnunu sındırmadı ki. Yəni, bunun burnunu özü sındırmayıb, kimsə sındırıbdı deyə bunu kozativdə verirlər ki, yəni bu bunun burnunu sındırdı deyəndə də o deməkdir ki, adam tutursan ki, sən Allah mənim burnumu sındırarsan. Yəni, sındırdı desəz, Azərbaycan dilində tərcüməyə düz gəlməyəcək. Sındırdı desək də... elə çıxır ki, göy bu özü sındırdı. Amma siz biləcəksiniz ki, kimisə əşyalarını uğurladılar, burnunu qırdılar, qıçını qırdılar. Bunları da sən özün etmirsən, kimsə edirsə, bunları da kozativdə verə bilirsiniz. Özünüzü yormursunuz. Gary had his nose broken. Yəni, Gary'nin burnunu qırdılar deyək. Have you ever had your bike stolen? Sən heç velosipedini uğurlatmısan? Yəni, belə deyək də, sən heç velosipedini uğurlayıblar ən yaxşısı. Have you ever, yəni sən özün öz velosipedini uğurlamayacaqsan, kimsə uğurlayacaq. Ona görə də had something done strukturundan istifadə edirik. Kozativimiz bu qədər. Videomuzu saxlayıram. Suallarınız varsa buyurub verə bilərsiniz. Bir saniyə.